Kagalımdan gelmiş güzel dostlarımız, kardeşlerimiz var. Şerif kardeşimizi, Zöhrəb kardeşimizi ürəkdən salamlayıram. Seyid Azəri ürəkdən salamlayıram. Və məclisimizdə mənim böyük hörmət bəslədiyim gözəl bir qardaşımız əyləşib. İnternet portallarında, sosial şəbəkələrdə böyük maraqla izlənilən, sevilə-sevilə izlənilən, özünə məxsus tərzi, özünə məxsus yaradıcılıq forması olan, şəxsən mənim böyük hörmət bəslədiyim nisbi qardaşım məclisimizdədir. Mən böyük məmnuniyyətlə onu salamlayıram. Sözsüz ki, rejissorumuz Bəhruz qardaşıma təşəkkür edirəm. Onun belə sevilməyində Bəhruzun çox böyük rolu var. Və Həmid dayı, arıqam sənə ilə başçılığın ilə bu sıfrədə, bu masa arxasında əyləşən bütün dostları bu gözəl meydana dəvət edirəm. Sizin şərəfinizi qeyd edirəm. Buyurun. Bu günün birində adamın birini çağırırlar. Gəl, çıx sözlə. Gəlir, çıxır əlinə mikrofonu alır, beləcənə bir 10 dəqiqə durur, hamı da sakitcənə buna baxır, heç şey də demir, çıxır dedi. Və bunu çağırırlar, əs sarsaq saman, sən nə ardına, nə danışdın, işidən olmadı, bəlkə pıçıldadın bir dinlə. Deyir cəmaata, deyir ki, nə eşitdiniz mənim dediyimlə? Deyir heçlə. Deyir, bax, sizin o hayınızdan, küyünüzdən oraya çıxanları mən deyil eşitdim, ona görə elə durdum, deyir. Xayiş edirəm hamıdan sakit olmaq, yəni qulaq asmaq məqsədindən bunu demək istəyirəm. Elə bir vaxtdır ki, indi eləmi, o vaxtda mən uşaq idim, deyirdilər, adam Bakıdan gəlib. Kəndin yarısı görüşünü idi. İndi deyərlər, o bir dünyadan gəlib, heç kim tükü də qımıldamıyordu. Yəni elə bir zaman gəlib, eləm. Ancaq bu Babək müəllim kimdir, nəhçidir, nətər adamdır, bilmirəm. Bir həftədir hekayət müəllim, yiyib içdiyimizi az əhər eləyib. Babək müəllim surquddadır. Babək müəllim. Yəni bu Babək, belə baxıram ki, ağa oğullarından, qağa oğullarındandır və gözəl kirvə də, bax bu xeyir işi eləyən də yenə delədir. Yəqin ki, sənin başqan yığılanların hamısı həm ağa oğludur, həm də qağa oğludur. Hamınıza mən özüm, iç özüm qarışıqlı xoş gəlibsiniz deyirəm. Allah mübarək eləsin. Belə bir şey var, bir gün deyir, bir Türkiyənin bir Uzqar kəndindən bir o vaxtıdır. Bu Kayserlinin bir İstanbul idəsiymiş. İstanbula o vaxtıda pul dəmir puldur. O vaxtının şalvarları da iri şalvar dəmir pulu doldurur. İstanbulu gəzməyə qonşusu qabağından gəlir. Deyir, gedib pulunu paranı uğradacaqsan, getmə oraya. Hə, deyir, buna bax, axmaq özünü itirib elə bilir, mən də bunu kimi halam. Gedir İstanbuldan, hənim şəhər görməmiş adam belə baxa-baxa tez-tez belə pula vurur, şaq-şaq-şaq, şaq-şaq-şaq. Bir də istəyir, pul çıxarda, baxır ki, pulun yerində nə aldı. Deyir, Allah öyünü yıxsın, o gənə pulunu uğratdı. Sən deyir, pulumu deyir, buradan çıxardanda burada döydün, bunun yerinə nalı qoyanda hardaydın, deyir. Bizim sünət toylarımız, yəni İslam adına illənən bir toydur, gözəl adətlərimiz var. Bizim bu gözəl adətlərimizi ortadan qaldıra-qaldıra yerini boş qoymuyorlar. Yerini məsələm üçün şarafla, araqla doldurublar. Allah cümləmizə İslama uyğun sünət eləməyi nasib eləsin hamımıza. Yəni, çünki biz müsəlmanıq. Elə bir ağır zaman gəlif indi. Kiməsə atmasan yaşamaq olmur. Dostu yoldaşı qoyaq bir kənara. Vicdanı satmasan yaşamaq olmur. İnsanlıq ölür insan öhdəsində. Pişik xox gəlir aslan süfrəsində. Ay Rəşid müəllim, gizlənib tilkü çaqqal kölgəsində pükülüb yatmasan yaşamaq olmur. Nisbi çox çalışdın, təmiz olmadın. Aş susuz, hey halal gəzdin, doymadın. Aya, yaşın da öhdü, hələm qanmadın, halal haram qatmasan yaşamaq olmur. Məğrurluq eyliyib aynısı bir comərdəm deyən, suyulu özgənin malına dəyməz. Haramlar üstündə gələn səltənət, səni kimi bir qara yigidin telinə dəyməz. Qüdrətdən yaranır gözəlin xalı, Allaha bəllidir aşiqin halı, Sözü tutulmayan ərin saqqalı, Çölün yovşanına,
koluna değmez. Köhne kalam söyler, köhne söhbetti. Hakkın gönderdiği cana minnetti. Yaxşı arvat, yaxşı evlat devletti. Her yeten kişinin eline değmez. O kişiler yaxşı kişilerdi ki onların yaxşı ailesi, yaxşı qeyreti var. Elə kişilerimize eşk olsun inşallah. Rəşid Kamil oğludur adınız. Yani Rəşid tam, bütöv, düzgün yolda olan demektir. Kamil de ermiş her şey. Yani sizin adınız da, özümüz de, bize de, hamiye de belətdir. Gözel aksakalsınız, gözel belə məclis aparmaq, gözel el kabiliyetiniz, yani el terbiyesi görmüş insansınız. Sizi görməyimizde çok şad olduk. Bizim elimizin, ovamızın bizi işıqlandıran, dal deylərdən tapıb üzə çıxardan oğluna da eşq olsun. Bəhruz müəllimə, həqiqətən, yəni o əziyyətimizi çəkən odur, canı sağ olsun. Mən kirvəliyinizə əbədi olsun deyirəm, möhkəm olsun deyirəm. Allah qohumluqdan, dostluqdan sizləri əksik eləməsin. Allah mübarək eləsin deyirəm. Çox sağ olun, canınız sağ olsun. İndi buraya neye çıkmışsın? Yani ki oynatacaksınız, bizi yoksa bilmiyorum ben. Güzel bir mahnı gelir ama arada bir davet edeceğim. Gelsin bu sırası.